Azerbaycan Respublikası Nazirler Kabineti'nin yanında operatif karargah açıklama yayıp. Karargahdan reporta daxil olan açıklamada bildirilib ki, Azerbaycan Respublikasında 7 yeni koronavirus infeksiyasına yoluxma faktı qeydə alınıb. Hazırda Azerbaycanda xüsusi rejimli xəstəxanalara yerləşdirilən və müşahidə altında olan 61 nəfər aktiv koronavirus xəstəsi həkim nəzarəti altındadır. Onlardan 3 nəfərinin vəziyyəti orta ağır qiymətləndirilir. Digərləri isə özlərini normal hiss edirlər. Səhhətləri stabildir. Pasientlərin müalicəsi ilə bağlı zəruri tədbirlər davam etdirilir. Azərbaycanda koronavirusa yoluxma halları ölkəmizə xaricdən gələn şəxslər sırasında və ölkə daxilində insanların bir-birini yoluxdurması faktları üzrə aşkarlanıb. Koronavirus infeksiyasının yayılmasına yol verməmək üçün hər bir şəxs gigiyena qaydalarına Ümumdünya Səhiyyə Təşkilatının Nazirlər Kabineti yanında operativ qərargahın tələb və tövsiyələrinə ciddi riayət etməlidir. Vətəndaşlardan özünə təcrid tədbirlərinə uyğun davranmaq, yalnız ciddi ehtiyac yarandıqda evdən çıxmaq, digər şəxslərlə minimum kontakta olmaq, insanların sıx toplaşdığı yerlərə getməmək, mövcud tələblərin şərtlərinə ciddi əməl etmək tələb olunur. Qərargahdan bildirilib.